Telegram-kanal Vurgunza, Semyon Pegov u nas. Bəzi kütləvi informasiya vasitələrində və sosial media səhifələrində Vurgunza layihəsinin müəllifi, Rusiya Federasiyasının vətəndaşı Semyon Vladimirovich Pegovun Salavyov Live verilişində Yaxın Şərq və Orta Asiya Araşdırmaları Mərkəzinin direktoru, Rusiya Federasiyasının vətəndaşı Semyon Arkadievich Bagdasarovla Dağlıq Qarabağ və ətraf rayonlarının işğaldan azad edilməsi mövzusunda birgə apardıqları video formatlı müzakirə zamanı ermənilərin məğlubiyyətlə barışmayaraq Qarabağdakı Azərbaycan əskərlərinə hücumlar edilməsi, müxtəlif döyüş əməliyyatlarının hazırlanması, partizan müharibəsinin başlayacağı barədə proqnozlar vermələri, bununla bağlı müəyyən məlumatlarının olması və müxtəlif üsullarla təxribat xarakterli ifadələrə yol vermələri müəyyən edilib. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə Semyon Pegov və Semyon Bagdasarovun əməllərində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 214-2 terrorçuluğa açıq çağırışlar, 281.2 bir qrup şəxs tərəfindən Azərbaycan Respublikasının ərazi bütövlüyünün parçalanmasına yönələn açıq çağırışlar, 283.2.1-ci zor tətbiq etmə hədəsi ilə milli düşmənçiliyin salınmasına yönələn açıq çağırışlar, kütləvi informasiya vasitələrindən istifadə edilməklə törədildikdə maddələrinin əlamətləri mövcud olduğundan toplanmış materiallar Baş Prokurorluğun İstintaq İdarəsində Semyon Pegovun Azərbaycan Respublikasının dövlət sərhədini sənədlər olmadan qanunsuz keçməsi, ölkəmizin ərazi bütövlüyünün parçalanmasına yönələn açıq çağırışlar etməsi faktlarına dair Cinayət Məcəlləsinin müvafiq maddələri ilə istintaqa aparılan cinayət işinə əlavə edilməklə istintaq yolu ilə araşdırılması davam etdirilir. Göstərilən xüsusatlarla əlaqədar cinayət işinin istintaqı çərçivəsində Rusiya Federasiyasının Baş Prokurorluğuna və digər ölkələrin hüquq mühafizə orqanlarına hüquqi yardımın göstərilməsi haqqında rəsmi vəsatətlər göndərilməklə Semyon Pegov və digərləri ilə bağlı zəruri istintaq hərəkətlərinin keçirilməsi xahiş edilib. Vəsatətlərin icra edilməsi ilə bağlı Baş Prokurorluq tərəfindən həmkarlarla daimi əlaqə saxlanılmaqla istintaqın gedişatı və nəticəsi barədə ictimaiyyətə ətraflı məlumatın verilməsi təmin ediləcək.